Türkiye Elmlər Akademiyasının bir qurum alim heyəti Gəncə şəhərinə səfər ediblər. Akademiyanın prezidenti bildirib ki, Ermənistanın Azərbaycanın təcavüzü, eləcə də Gəncə və digər iri şəhər və rayonların ballistik raketlərlə atəşə tutulması müharibə cinayətidir və bu əmələ görə Ermənistan hakimiyyəti beynəlxalq məsuliyyətə cəlb olunmalıdır. Roket atışı ilə mülki şəxsiyyətlərin ölməsi bu savaş suçudur. Bu bakımdan Türk dünyasının, dünyanın edebiyat şehri olan Nizami Gəncəvinin şehri olan Gəncədəki bu hadise hamımızı üzmüştür. Biz Kazakistan'dan Nursultan şehrine hususuyla geldik ve buraya bir hem gözümüzle görmek hem özümüzün Azerbaycan'ın yanında olduğumuzu bildirmek için. Alim heyeti Gəncə ve diğer şehir ve rayonlarda yaşanan soyqırım cinayetlerinin dünya ictimaiyyətinə çatdırılması üçün geniş araşdırmalar aparacaq. Yaşanan faciənin dünya ictimaiyyətinə çatdırılması üçün bütün imkanlar səfərbər ediləcək. Biz Beynəlxalq Türk Akademiyası olarak Qarabağla bağlı kitaplar bırakırıq. Bunların birisi Qarabağ, Azərbaycanın incisi. Birisi de Qarabağ yitirilmiş baxtı adlı kitaptır. Ve tabii ki biz matbuatta özellikle akademiyanın haftalık dergisi vardır. Orada ve başka da matbuatta biz bundan bağlı özümüzün fikrimizi bildiririk. Ve bundan sonra da Türk Akademiyası olarak Azerbaycan'daki bu hadis tarihi galibenin, Qarabağ galibesinin ve bundan bağlı da hadiselerin araştırılmasında, aparılmasında, biz tatkikatlarla aparılmasında akademiya çalışacaktır. Məlumat üçün xatırladaq ki, Gəncə şəhərinin ballistik raketlərlə atəşə tutulması nəticəsində ümumilikdə 26 nəfər dünyasını dəyişib. Onlar arasında az yaşlı uşaqlar da var.